Salam, değerli Hüseyin TV izleyicileri, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bəli, Hüseyin TV'ye abone değilsinizsə, buyurub kanalımıza abone olun ve beğenme düğmesini basa bilirsiniz. Bugünləri sizə Polad Bülbüloğlu'ndan danışacağım. Hemen bu Polad Bülbüloğlu ki, Rusiyada Azərbaycan səfirliyinin rəhbəridir. Bəli, ancaq bu Azərbaycanlılara bir zərrə qədər də yaxşılığı deyməyib. Zerre kadar da onların xeyrine toxunmayıb. Bəli, bu insan, bilirsiniz ki, Azərbaycanda Gürcü əsirli bir müğənni var. Manana, onu bir çoxlarınız gözəl tanıyırsınız. Bu Manana Gürcüstandan şəxsən Polad Bülbüloğlu özü gətirib. Və Polad Bülbüloğlu şəxsən Mananı saxlayırdı. Azərbaycan xalqının bünləri dadına yetmeyen bu Polad Bülbüloğlu şərəfsiz neçə-neçə beləsində müğənnilər saxlayıb. Neçə-neçə beləsində müğənnilərə pul bırakıb. Soruşmaq ayıb olmasın. Ay Polad, bu pulları harda mənimsəmisən? Bəlkəm çıxardıb bunun hesabatını verəsən. Bəlkəm Azərbaycan xalqının bir yanında durasan. Əgər yanında dura bilmirsənsə, qayğısını çəkə bilmirsənsə, vəzifəndən rədd olub gedə bilərsən. Sənin zaten yerin zibil yeşiyidir. Çünki sən zibilliyə babelə salınacaqsan və çıxardılacaqsan. Sən o qədər saxtakarsan ki, gözünün içinə kimi yalan danışırsan. Sən özün Şuşalı ola ola Şuşalıların adını batırmışsan. Sən çox uğraş və bir qeyrət insansan. Sənin nə şərəfin, nə qeyrətin var. Sən Azərbaycan xalqına ləkəsən. Bu sözlərimi eşit və qulağında sırqa elə. Sənin kimləri həmişə axırı zibil yeşikləridir. Və tarixə də sən bir zibil kimi düşəcəksən. Azərbaycanlıları Rusiyada bünləri əzirlər, tapdalayırlar, hüquqlarını pozurlar. 3 dənə Azərbaycanlı öldürüblər, 100-dən çox insanlarımız həbsdədir. Onlara yardım eləmirsən. Çünki sən qanı qanımızdan, canı canımızdan deyilsən. Sən ancaq bu rejimin tulasısan, köləsisən və İlham Əliyevin, Mehriban Əliyevanın ayağının suyunu içən uğraşsan sən. Tüpürüm sənin kişiliyinə, mənliyinə, əgər o varsa səndə. Əgər o varsa, bu sözlərdən sonra mütləq sən çıxıb bəyanat verməlisən ki, Vladimir Putin, sən cinayətkarsan, İlham Əliyev sən cinayətkarsan. Ki Azərbaycan xalqını Azərbaycana bırakmırsan, Vladimir Putin de sən Azərbaycanlıları Dağıstan sərhəddində qırdırırsan. Hünərin var, çıxıblarıdır. Deməsən, səndən oğraşı dünyaya gəlməyib.